Videomuza keçməmişdən əvvəl kanalımıza abunə olun və videonu like edin və aşağıda şərh bölməsində öz fikirlərinizi bildirin. ABŞ-a məxsus NOAA-20 peykinin kamerası tərəfindən qeydə alınan görüntülər tarixi nəticələrə yol açıb. Alimlər dünyanın qiyamətlə üzləşməsinə az qaldığını dilə gətiriblər. Big Az redaktor Az'a istinadən xəbər verir ki, 2018-ci ildə Ekvadorun cənubunda qeydə alınan sistemlə bağlı tədqiqatlar yekunlaşıb. Sakit okyanın qərbində meydana gələn bu tropik fırtınanın istilik dəyəri 111 dərəcə olaraq ölçülüb. Meteoroloji baxımdan bu məsələ belə izah olunur. Çox güclü bir hava axını atmosferin ən aşağı təbəqəsinə çatdıqda ümumiyyətlə düzləşir və başqa forma alır. Lakin fırtına çox güclü olduqda yuxarı hava axını troposferi keçib növbəti qat olan stratosferə çata bilər. 2018-ci ilədək hadisədə buludun zirvəsi 20,5 kilometr yüksəklikdə idi. Oxford Universitetinin əməkdaşı Simon Proud BBC-yə açıqlamasında bu duruma Overshooting Top adı verdiyini, buludun 3 nöqtəsinin tropopoz qatını aşdıqdan sonra hər kilometrdə 7 dərəcə soyduğunu bildirib. Proud 2018-ci ildəki olayda tropopozu aşan buludun 13-14 dərəcə daha soyuq olduğunu qeyd edib. Müşahidə ilə bağlı araşdırmanı dərc edən Wisconsin-Madison Universitetinin meteoroloqları bu qeyri-adi vəziyyətə bəzi əlavə amillərin təsir etdiyini düşünürlər. Mütəxəssislər bunun bir səbəbi olaraq fırtınanın baş verdiyi bölgədəki okyan suyunun çox isti olduğunu ön plana çıxarırlar. Bundan əlavə, Maddin Julian Oskletton adlı hava fenomeninin də təsirinin olduğu güman edilir. Maddin Julian Oskletton yağışlı və quru havaya təsir edən şərqə istiqamətlənən regional küləklərə deyilir. Bu müşahidə eyni zamanda belə soyuq fırtınaların sayının artdığını da göstərir. Sizdən əməyin qarşılığı olaraq videomuzu bəyənməyi, videonu paylaşmağı, kanala abunə olmağınızı xahiş edirik. Bu cür videolar davamlı olaraq kanalda yer alacaq. Siz də bizim kanala abunə olaraq bu cür videolardan faydalanabilirsiniz. Bizi izlediğiniz için minnettarım.